Masazırda yaşayan Rüsalə Hüseynova deyir ki, ətraf aləmdən təcrid olunmuş vəziyyətdə yaşayır. Acınacaqlı şəraiti övladlarının xəstəlik tapmasına səbəb olub. Rüsalə Hüseynovanın sözlərinə görə, yaşadığı yerin ünvanı belə yoxdur. Soruşanlara isə sadəcə 10 nömrəli məktəbin yanı deyə cavab verir. Yaşadığı ev suyun içindədir, yol isə yoxdur. 7 aydır nə işığı, nə suyu, nə də ki, qazı var. Hara üst tutursa, səsini eşidən olmur. Xırdalan icra hakimiyyəti isə onu heç qəbul belə etmir. Hüseynova Visalə, vilayət qızı. Bizim problemimiz oldu ki, ev suyun içindədir, hər tərəfdən. İşıq, qaz, su yoxdur, 7 aydır. Uşaqlar acınacaqlı vəziyyətdədir. Hər yerə müraciət eləmişəm, deyirlər, biz baxa bilmirik. Ərazi harada, harada yaşayırsınız? Biz Akor kəndsel şəhərciyinin yanı, 10 saylı orta məktəbin düz böyründə. Nədir orada problem? Su. Evi su basıb, uca içindən çıxıb da acınacaqlı vəziyyət, qorxu içində yaşayırıq ki, gecə bu pol düşər, uşaq düşər suyun altına. Kimə müraciət eləmişik? Baxan yoxdur. Haralara müraciət eləmişsiniz problemlə əlaqədə? Su idarəsinə müraciət eləmişik, kanalizasiya, icra başçısına. Yəni deyir ki, bizim gücümüz çatmır. İcra başçısı deyir, bizim gücümüz çatmır. Bəli, icra başçısına 4 dəfə, 5 dəfə müraciət eləmişik, bizi qoymurlar, mavinlər qəbul edir. Mavinlər də deyir ki, bizim gücümüz çatmır. Gəlib baxış keçiriblər əlaqədə? Bəli, bəli, su idarəsinə, kanalizasiyanın baxış keçirdilər. Onlar deyir ki, köçürülmək lazımdır. Yəni ki, bu ərazidə insan yaşamaz. Ha, aydındır. Sizdən başqa orada neçə ailə yaşayır? Bir dənə bizik. Bir tək. O da öz evimiz deyil, məskunlaşmışıq. Həyət ev diyorsun, həyət ev. Bəli, bəli, həyət ev.